Xəbər verdiyimiz kimi, bir neçə gündür ki, müğənni Sevda Yahyayeva həyat yoldaşı Zakirlə Moskovaya gedib. Biqaz xəbər verir ki, Sevda Instagram hesabında həyat yoldaşı ilə görüntüləndiyi yeni fotolar paylaşıb. O paylaşımına, mən Moskvanı özüm üçün yenidən kəşf etmiş oldum. Bir çoxlarının qəbul etdiyi bu megalopolis yalnız soyuq, boz şəhər yox, həmçinin böyük mədəniyyət şəhəridir, sözlərini yazıb. Həmin fotoları təqdim edirik.